Rusiyada miqrantlara qarşı rus gənclərində baş qaldıran aqressiyanın fonunda elə Slavyan Gənclər Forumu Azərbaycanlı diplomatın timsalında bizi fərqləndirib. Moskvadan müxbirimiz Akşin Sabiroğlunun reportajı. Azərbaycan Slavyan Gəncləri Assosiasiyası tərəfindən Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğluna ilin səfiri mükafatı təqdim edildi. İlk dəfə baş tutan bu layihədə Polad Bülbüloğlunun ilin səfiri seçilməsi isə təsadüfi deyildi. Xüsusilə son vaxtlar ölkələrimiz arasındakı münasibətlərdə yaşanan yaxınlıq heç kimdə şübhə oyatmır. İcazə verin. Minnətdaram, çox şəkil Soğuk 6000'e yakın gənc arasında ve Azerbaycan'ın tanınmış nüfuzlu Kiv nümayəndələri arasında keçirilen bir sorğu idi. Ve Azerbaycan Respublikasının Rusiyadaki fövqəladə ve səlahiyyətli səfiri Cənab Polad Bülbüloğlu bu deməli, sorğunun qalibi oldu. Ve biz belə qərara gəldik ki, ilk qalibi, ilk qalib olan səfirin ölkəsində biz layihəmizin ilkin təqdimatını edəyik. Təqdimat mərasimində çıxış edən səfir Polad Bülbüloğlu isə Slavyan dünyası ilə münasibətlərin önəminə diqqət çəkdi. Və bu Rusiya ilə ümumiyyətlə Slavyan aləmi ilə yaxşı münasibət Azərbaycan dövləti üçün, Azərbaycan xalqı üçün həmişə vacib olub və bundan sonra da vacib olacaq. Sovet dövründən əvvəl də vacib idi. Sovet dövründə də, müstəqil dövründə də və bundan sonra da həmişə vacib əhəmiyyət kəsb edəcək. Onun üçün ki, Rusiya şimalda Azərbaycanın ən böyük qonşusudur, qonşu ölkədir. Biz 200 ildən artıq bir yerdə yaşayırıq. Bizim müxtəlif əlaqələrimiz mövcuddur və bunları qorumaq və inkişaf etmək artıq gənclərin işidir. İndiyədək 100-dən artıq layihə həyata keçirən Azərbaycan Slavyan Gənclər Assosiasiyasının bugünkü tədbiri ikinci beynəlxalq layihədir. Çox sağ olun.